Bu yerlərdə qatarlar şərqdən qərbə, qərbdən şərqə doğru hərəkət edir. Coğrafiyada hər şey Qrinviç meridianından ölçüldüyü kimi, bu yerlərdə bütün məsafələr dəmir yolları ilə ölçülür. Bu dəfəki reportajda Qırğız xalq yazıçısı Çingiz Aytmatovun Gün Var Əsrə Bərabər romanı əsasında hazırlanmış Əsrə Bərabər gün tamaşası haqqında söhbət açacağıq. Boranlı stansiyası, dəmir yolçu Yedigey, dostu Qazanqapın cənazəsini ana beytdə dəfin etmək üçün yola çıxır. Lakin ana beytin yerində Baykanur kosmodromu salındığı üçün Boranlı cəmatı ora buraxılmır. Əsərdə bu kosmik stansiyanın salınması səbəbi ilə əlaqələndirilsə də, əsas mesaj insanların əcdadlarına, doğma torpaqlarına sahiblənməmək kimi dəyərləndirilib. Bugün Azərbaycan tamaşaçısı üçün məhz torpaqlarla birləşən, torpaqlarla yekunlaşan ən mühüm mesaj ki, bu əsərdə verilir. Bu, bugün olduqca vacib bir şeydir. Çünki Aytmatov fəlsəfəsindən irəli gəlsək, əcdadlarımızdan sabaha varislərimizə yönətdiyimiz yol ancaq genetik kodlar əcdadlarımızın uyduğu torpaqdan keçir. Oğullar atalarını, analarını tanımırlarsa, torpaq da onları qəbul etmir. Belə insanların sonsuz kainatda da yeri olmayacaq. İnsan milli dəyərlərinə, torpağına, yurduna sahib çıxmalıdır ki, həyatda istədiklərinə nail ola bilsin. Bu tamaşanın əslində, bütün kökündə, mayasında duran şey ondan ibarətdir ki, torpaq varsa millət var, torpaq varsa onun kökü var, rişəsi var, söykənəcəyi, istinad eləcəyi yer var. Və bu əsər Çingiz Aytmatovun torpaq, kök, nəsil, keçmiş və keçmişdən bugünə, bugündən gələcəyə gedəcək və biz ora aparacaq nələr var onun haqqındadır. Tamaşa keçmişdən yerdən kənar sivilizasiyaya qədər olan yolun bərpası cəhdi kontekstində qurulub. Teatr sevərlərin böyük marağına səbəb olan tamaşada Akademik Milli Dram Teatrının geniş aktyor heyəti səhnəyə çıxdı. Əsrə bərabər gün tamaşası özünün necə deyim sizə, monumentallığından bir də milli köklərə söykənən tellərinlə özünün səhnə təcəssümünü tapmışdı. Bizim şəxsən mənim ifa elədiyim obraz kosmik gəmidə olan mühəndisdir. Yəni, kosmik gəmidə deyil bu. Bilirsiniz necə, kosmosa qalxan həmin o gəmində olan, okeanın ortasında olan həmin o gəminin mühəndisi obrazıdır. Tək mən yox, orada kosmonavtlarımız da var, astronavtlar var, kosmonavtlar var, gedirlər və onlar geri qayıtmırlar. Yeni bir dünya görürlər. Tamaşada üç zaman məkanları var, keçmiş, indi, gələcək. Düşünürəm, tamaşa haqqında çox danışmaq istəməzdim, tamaşaçıları dəvət eləmək istəyirəm. Buyursunlar, məncə maraqlı bir tamaşa alınıb. Bütün möhtəşəm hekayələr iki cür başlayır. Ya bir insan bir yola çıxır, ya da şəhərə yad biri gəlir. Lev Tolstoy bu fikirlərində haqlı idi. Yedigeyin yola çıxması ilə başlayan Gün Var Əsrə Bərabər romanı dünya ədəbiyyatının ən parlaq nümunələrindən biri hesab olunur. Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının səhnəsində nümayiş olunan Əsrə Bərabər Gün tamaşası da Mədəniyyət Ocağının ən möhtəşəm səhnə əsərlərindən biri kimi yaddaşlarda hələ uzun müddət qalacaq. Seymur Novruzov, Emin Əhmədzadə, Mədəniyyət Xəbərləri.